ARB TV-nin İlgizlə izlə verilişində mərhum xalq artisti Ağa Xan Salmanlı haqqında süjet yayımlanıb. Nəvəsinin toyunun səhəri günü qəfil dünyasını dəyişən xalq artistinin ailə üzvləri mərhumun ölümündən şok yaşadıqlarını dilə gətiriblər. Həyat yoldaşım yaxşı ata, yaxşı baba idi. Belə adamı itirmək çox çətindir. Heç bir şikayəti yox idi. 15 gün öncə yüngül infarkt keçirmişdi. Sevinirdi ki, nəvəmi sağ-salamat yola saldım. İlk nəvəsinin toyu idi. Elə bil sevincindən ürəyi partladı. Toyun səhəri günü gülə-gülə evdən çıxdı. Avtobusda keçinib. Hələ də şokdayıq. İnanmağımız gəlmir.